Deməli, bizdə bu gün olacaq mövzu siyahı anlayışı və siyahılarla iş. Kifayət qədər böyük bir bölmədir siyahılar. Ona görə diqqətlə qulaq asaq çalışıb ki, biz sonradan bu mövzu ilə problem yaşamayaq. Siyahı xüsusi bir tipdir və list işçi sözü ilə göstərilir. Siyahı ümumiyyətlə nədir? Nizamlanmamış bir tipdir və elementləri istənilən tipdə kəmiyyətlər ola bilər. Siyahını göstərmək üçün, tutaq ki, A bərabərdir. Mötərizənin içində nələr göstərilə bilər? Siyahının elementləri ola bilər ədədlər. Məsəl üçün, 1, tutaq ki, 2,3 həqiqi ədəd yəni. Yəni float tipində bir ədəd. Sonra true, false bunlar məntiq kəmiyyətlər. Sonra sətirlər ola bilər, məsəl üçün alma. Sonra başqa siyahılar ola bilər. Sonra siyahının elementi ola bilər. No. Yəni heç nə və sair. Bunlar olur bizdə siyahıların elementləri. Yəni siyahı dedikdə bu tip kəmiyyətlər, yəni bu tip elementlər nəzərdə tutulacaq. Müəyyən ardıcıllıqla düzülmüş elementlər toplusudur. Siyahı. List. Listlər üzərində müəyyən əməliyyatlar aparmaq mümkündür. Bunlar nədir? Deməli, gəlin öncə bunu yaddaşda saxlayaq. Sonra ardıcıl şəkildə davam edək. Müəllim, siyahının içərisində boşluq da ola bilər. Heç boş sətir deyirsiniz? Bəli. Ola bilər, niyə olmasın ki? Hər şey ola bilər. Aydın. Yəni bu günə qədər keçdiyimiz bütün tip elementlərin hamısı ola bilər. İndi siyahılar üzərində hansı əməlləri icra eləyə bilərik ki, onlara baxaq. Baxın, birinci əməl. Bax ki, bir dənə A siyahısı verirəm. Elementləri olsun, deyək ki, 2 ilə 3. Bir dənə də B siyahısı verirəm. Elementləri olsun, 5 ilə 7. İki siyahını toplamaq olar. A üstə gəlsin, B. O zaman iki siyahı ardıcıl yazılacaq. Bax, 2, 3, 5, 7. Yəni, birləşdirdik onları. Sonra siyahını ədədə vurmaq olar. Məsəl üçün A vurulsun 3 yazsaq, eyni siyahını 3 dəfə yazacaq elementlərini. 2, 3, 2, 3, 2, 3. Amma bir siyahı şəklində yazacaq. Aydındır? Siyahının uzunluğunu tapmaq olar. Len A. Nəyə bərabərdir? 2-yə bərabərdir. Çünki 2 dənə elementi var. 1, 2. Sonra siyahının elementlərini cəmləmək olar. Sam A. Elementlərinin cəmini tapır. Bax, 2 ilə 3-ü topladı, elədi 5. Sonra maksimum ən böyük qiyməti tapmaq olar siyahının. Aydındır? Sonra siyahının ən kiçik elementini də tapmaq olar minimum. A məsəl üçün. 2. Başa düşüldü mü? Bu son saydığım 3 dənə var. Sum funksiyasının ədədlər üçün də istifadə eləmək olar. Məsələn, yazsaq 2, virgül 3, virgül 5. Bunları da bir saniyə. Nəyi səhv elədik? Hə, 2 arqumentlə hesablamaq olar deyir. Deməli, tutaq ki, sum 2, 3. Nəyi səhv elədik? Anlamadım. Hata verməməlidir. Bircə saniyə baxaq burada. Tutaq ki, print sum
Olabilir, iyi dedi. Type error. İkinci satırda. Burada problemimiz nerede? Integer tipinde geri kaytarmış. Yaxşı. Maksimum üçün verək. Görə eyni səhv verəcək mi? Əslində xəta verməməli idi. Yəni cəmləyir ədədləri də. O əslində sum funksiyası. Maksimum verəndə problem yaratmadı bizə. Sonra minimumda da yenə həmçinin. Yəni o adını çəkdiyim funksiyalar hansı ki maksimum, minimum, nə bilim. Len olsa sətirlərdən keçmişdik. Bu funksiyalar istifadə oluna bilər adi halda da. İndi sətrin dedik, sətirlər üzərində aparıla biləcək əməllərdən biri də sətrin müəyyən bölgü ilə bölünməsidir. Müəyyən hissələrə bölünməsidir. Bana məsəl üçün 1, 2, 3, 5, 7, 1, 6, 9, 6. Siyahı elə bir tipdir ki, onun elementləri təkrarlana da bilər. Bax, məsələn, birdən iki dənə var orada. Nə ola bilər ki, beşdən üç dənə olsun. Yəni, eyni şey təkrarlana bilər. Bir də sətirlər üzərində apara bildiyimiz kimi, siyahılar üzərində də müəyyən bölgülər apara bilirik. Kəsiklərdən istifadə edə bilirik. Məsələn, M başlanğıcdan 3-ə qədər olanda 1, 2, 3. Yəni, bax, sıfırıncı element, sıfırıncı element, birinci element, ikinci element, üçüncü, dördüncü, beşinci, altıncı, yedinci element. Burada sıfırıncı element, birinci element, ikinci element kalacak. Çünkü başlangıçtan 3'e kadar demişik. Diğer kesiler de bu kaydıyla aparılacak. Necə ki sətirlərdə o kesilere aparırdı. Eynen burada da həmin o kesilere aparabiliriz. Mesela diyelim ki M 2'den 7'ye kadar. İkinci elementten yedinci elemente kadar yedi daxil olmamaq şərtiyle çıxışa verir. Bu aydın mı? İndi siyahıda sətirdən fərqli olaraq bir dənə əlavə üstünlük var. Siyahının birbaşa elementinə müraciət etməklə onu dəyişdirmək olar. Məsəl üçün birinci elementimiz nədir burada? 2. Sıfırıncı elementimiz 1'dir. Birinci elementimiz 2'dir. İndi mən istəyirəm ki birinci elementi 9 ilə əvəz edeyim. O zaman M1 bərabərdir 9 yazsam ve M'i çıxışa versəm indi. Baxın ikinci yerdə duran elementimiz çevrildi oldu nə? 9. Başa düşüldü mü necə? Məsəl üçün başqa bir element. Deyək ki 5 mənfi birinci elementi. Mənfi birinci elementi. İstəyirəm ki əvəz edeyim 10'la. Bax M yazsam. Sonuncu elementi de mənfi 1. Doğrudur mu? Çünki mən nömrəliyəndə axırdan əvvələ mənfi ilə nömrəliyirdik. Baxın neyle əvəz elədik? Onunla əvəz elədik. Başa düşüldü mü? Bu oldu Düşünme, siyah. bu rev tersi neydi? Yoksa öyle oluydu. Yok. Onlar başka bir Allah. şey değil şimdi. Onlar metodlarından değil. Siz metodlarını keçeceğim ayrıca. Bir de vardı append, o əlavə eləmək idi eləcə. Bəli, Dəyiş. əlavə edirdi. İndi, deməli müəllimlər. Bir de list işçi sözündən istifadə etməklə elementləri, məsəl üçün müəyyən bir söz yazıram. Tap ki, x bərabərdir. Alma sözünü yazıram. Bunun elementlərini siyaha kimi ifadə eləmək istəyirəmsə, x bərabərdir. List x yazacağım. Və indi x-i çıxışa verin, baxın. Əgər elementler arasında boşluk koyulupsa, o zaman veya da müəyyən bir elemente göre split'ten istifadə eləməklə de siyahı düzeltmək olar. Məsələn, demək daxil edirəm. Deyək ki, sanki belə bir şey daxil edirəm. Söz. Deyək ki, x bərabərdir, bu söz olsun.
İndi. X nokta split. X beraberdir. X nokta split. Bölge noktası olarak A götüreceğim. Aydındı. Şimdi bakın X'i tıkışa versem. Böyle bir siyahı düzelteceğim bana. Siyahının mahiyetinde neler durur? Bakın. A'lardan istifade eləməklə bölge aparır. Siyaha düzeldir. Ümumiyyətlə split funksiyası sətri siyahıya çevirmek için istifadə olunan bir funksiyadır. Aydındır. Sətri siyahıya çevirmek için istifadə olunur. Ya içində bölgü verəcəyik, ya da eğer heç nə daxil eləməmişiksə splitdə. Baxın, məsələn deyək ki, sözlər yazıram özümdən. Tutaq ki, bir K sətri daxil edirəm. Alma, nar, banan, heyva. Belə bir sətir yazdım. İndi istəyirəm ki, bu sətri siyahıya çevirim. O zaman yerə yazacağım. K bərabərdir. K nöqtə split. Heç nə yazmam. Bu zaman boşluqlara görə. Bak, burada bir boşluq var. Burada bir boşluq var. Burada da bir boşluq var. Deməli, mənim siyahım, yaratdığım siyahı hansı olacaq? Birinci elementi alma, ikinci elementi nar, üçüncü elementi banan, dördüncü elementi heyvan olan bir dənə siyahı olacaq. Baxın, alma, nar, banan, heyvan. Bu oldu bizdə sətrin siyahıya çevrilməsi. Yada qalar. Deməli, biz istədiyimiz vaxt sətri siyahıya çevirə bilirik. Ya bölgü simvolu veririk, həmin simvola görə bölgü aparır. Bax, A'lara görə burada bölgü apardı. Aldı belə bir siyahı. Ya da bizdə boşluğa görə bölgü apara bilərik. O zaman splitdən istifadə olunur. Tam başa düşdük mü bunu? Başa düşməyən var mı müəllimlər, kimsə? Bəli, başa düşdü. Bir şey mənim bir sual vermək olar. Buyurun. Könülməlmədi yeni Buyurun. qoşulan. Baxın, orada split funksiyası bölür də, düzdür mü aya görə? Evet. İndi məsələn mən istəyirəm bu hərfinə görə bölgü yaparım da. Çünki mən onu Olsun. özüm yoxlamışam. Yəni ilk hərfə, son hərfə düşəndə o bölgü açılıb bağından dırnaq olur. Amma onun səbəbini başa düşmürəm niyə? Ha, yaxşı, gəlin baxaq. Bu üçün X'i B'ye göre böldük. Ha, bu artık Tanımayacak onu çünkü belki artık siyahıya çevirmiş ya, artık ona göre olmalı. belli. Gəlin yazaq Yani, ve bu emri yazaq indi. sonda olanda ve önde olanda açılıp bağlanan dırnak olur. Ben Ha, yox, indi gəlin yoklamışım ama. səbəbinə baxaq. Nəsə. Aha bak Bax, bunu demek biz istedim. nəyə əsasən böldük? B-yə əsasən. Elə bir belə düşünək də. Bu nəsə bir şeydi, kəsmək istəyirik. Kəsdik, buradan kəsdik, buradan kəsdik, buradan kəsdik, buradan kəsdik. Bunlar kəsim nöqtələrdir. Və kəsim nöqtələri arasında qalan hər şey bizim üçün elementdir. Siyahının elementidir. B-dən sağda bu var. Görsünüz, element kimi var. Bu B ile bu B'nin arasında A var. Element kimi var. Bu B ile bu B'nin arasında element kimi var. Bu B ile bu B'nin arasında da element kimi var. Bu B'den evvel ne var sətirdə? Əməl mi? Ne var bu B'den evvel? Bəli, aydındır. Yoxdur, heç bir element Heç. yoxdur. Bu Tırnaq işarəsi. heç ne demek değil. Çünkü dırnağı açıp bağlayıp sadece. Boş dırnaqdır. Bakın. Tutaq ki. Gəlin başka bir numune verelim onun üzerinde. Deyirəm ki. Bir tane S sətri verirəm. Açıram, bağlayıram dırnağı. Baxın. Len S. Uzunluğu neye beraberdi bu sətrin? Sıfıra, hiç neye. Sıfırın. Boşa düştük. Ona göre onu götürür. Çünkü B'den evvel hiç neyimiz yoktu. O da hiç neyini götürür. Element kimi daxil edilir siyahının içine. Başa düşüldü. Kaydırıcı. Sətir mənasında hiç ne boş sətirdi de. Mesela ədəd olarak heç nə deyəndə ədədi nə ilə ifadə edirik? Sıfırla. Heç nə dediyimiz sətri. Boş sətir kimi. Siyahını da verə bilirik. Məsəl üçün, bak, deyirəm ki D bərabər deyir. Tutaq ki, list. Açdım, bağladım. Bak, indi D-ni çıxışa verək. Buna deyirik boş sət, boş siyaha. Aydındır? Bəli, Boş siyaha. Məsəl üçün, mən yazsam len D, nə verəcəyim mənə cavab olaraq? Sıfır. Yəni heç nə.
Anlaşıldı mı? İndi her tipte Bir o tane sual X'e verebilir. karşılık gelen şey, yani o neytral elemente karşılık gelen şey farklı farklı olur. Sətirlərdə boş sətir deyil, siyahıda boş siyahıdır. Çoxluqları keçəcəyik, orada boş çoxluqdur və s. Yəni hər element qrupu üçün özünün sıfırı var. Başa düşüldü mü? İndi Haydi. split'i bildik. List'in ne işe yaradığını bildik. Bir de bölge aparmağı öğrendik. İndi listi range ile birlikte vermek mümkündür. Ümumiyyətlə range operatoru bakın yazıram. Range 5. Sıfırdan 5'e kadar 5 ödü daxil olmamaq şərtiyle natural sıra yaratmaq üçündür. Ya da ədədi silsilə yaratmaq üçün istifadə olunur. Aydındır? İndi biz bunu list kimi verəcək olsaq. Bizim siyahımız hansı elementlərdən ibarət olacaq? 0, 1, 2, 3, 4 elementlərindən ibarət olacaq. Başa düşdük? Aydındır nə dediyim? Və məsəl üçün deyək ki, mən istəyirəm ki, iki rəqəmli cüt ədədlərdən ibarət siyahı düzəldim. Yazıram cüt. İki rəqəmli cüt ədədlərdən ibarət siyahı yazacağım. Cüt bərabərdir. List. Range. İki rəqəmli değil, cütdir. Ondan 100'e kadar iki addımıyla. Aynı cütü çıxışa verək. İki rəqəmli cüt ədədlərdən ibarət. Nə düzəltdik? Siyahı düzəltdik. Tam başa düşdük. Əlimler, kimsə başa düşməyən var mı? Buranı. List ilə range-in birlikdə istifadəsini. Anlamayan var? Aydındır. Aha. Okey. İndi işimizi devam elətdirək. Deməli siyahılar üzərində bir çox metodlarla əməliyyat aparılır. Bu metodlarımız hansılardır? Gəlin baxaq. Birinci metodumuz append metodudur. Append metodu nədir? Deməli indeksləri ilə müraciəti öyrəndik. Yəni hansısa bir siyahı verilir, həmin siyahıya indeksləri ilə müraciəti bilirik. İndi biz ilk olaraq append metoduna baxaq. Gəlin A bərabərdir bir dənə siyahı yazaq özümüz üçün. Rahat olması üçün ədədlərdən ibarət yazacağım. Yazdıq belə bir siyahı. İndi siyahının metodları, baxın sətirlərin metodları əməliyyatı icra eləyərək qiymət qaytarırdı. Ümumiyyətlə, bir çox funksiya bizə qiymət qaytarır. Məsələn, len qiymət qaytarır. Qiymət qaytarmaq demək o demək ki, yəni ondan öncə mənimsətmə əməli vermək olur. Baxın, tutaq ki, bir x sətri yazıram. Salam sözünü yazdım. Elə mi? İndi mən tutaq ki, count funksiyasından istifadə edirdim. Count metodundan neynirdim? Tutaq ki, n bərabərdir yazırdım. X nöqtə count A. Count ne A'ların verirdi? A'ların sayını verirdi çıxışa. Bak biz n'e iki kıymetini mənimsətdik. Yani o sayı n'e ne yapabildik? Mənimsədə bildik. Bak buna deyirlər count metodu, yani count funksiyası kıymet qaytarır. Başa düşdük. Kıymet qaytarmaq oldu ki, müəyyən bir dəyər alır ve aldığı dəyəri hansısa bir dəyişənə ötürə bilir. Anlaşıldı mı? Buna deyirlər funksiyanın kıymet qaytarması. Bir de burada bir de tekrar edelim metodla funksiyanın farkı. Metod hansısa bir xüsusi obyekt üzerinde aparılan funksiyadır ya da yerine getirilen funksiyadır. Müəyyən bir tipe has olan ve müəyyən bir obyekt üzerinde aparılan əməliyyatdır. Ama
Ümumiyyə funksiya, məsəl üçün bax range funksiyası olsun, len funksiyası olsun. Görürsüz sətirdə də istifadə eləyə bilirik, siyahıda da istifadə eləyə bilirik hər ikisində. Yəni o asılı deyil. Əslində metodlar da bir funksiyadır, amma konkret bir obyekt üzərində işlədiyinə görə biz onu fərqləndiririk, ona metod deyirik. Aydındır? İndi siyahının metodları qiymət qaytarmır bizə. Məsələn bax, dəyər olaraq heç nə geri verir, nə noun verir. Məsələn bax, deyək ki, append metodu. Append metodu A nöqtə append. Tutaq ki, 5 yazıram. Funksiya nədən ibarətdir? A siyahısının sonuna, axırına 5 elementini əlavə eləyir. Yəni biz o append-in içinə nə yazmışıqsa onu əlavə eləyir bura. Baxın bura. Sonuncu element olaraq. Bu append metodunun mahiyyətidir. Yəni append-in içi nədən ibarətdir? Bizim daxil elədiyimiz elementi verilmiş siyahının sonuna əlavə eləyir. İndi və biz bunu əgər mənimsətməklə verməyə çalışsaydıq, A bərabərdir A nöqtə append. Məsələn, 3 desəydik. İndi A-nı çıxışa versək, bax heç də geri qaytara bilmir. Çünki A siyahısında heç nə yoxdur, boşdur artıq. Anlaşıldı mı? Çünki append metodu qiymət geriyə qaytaran funksiya deyil. Aydındır? Məsələn, yazaq bıraq. Tutaq ki, A-nı yazmayaq, yazaq print A. İndi baxarsınız nə baş verəcək? Noun, heç nə. Çünki A-nın heç bir dəyəri yoxdur artıq. Anlaşıldı? Yəni listin metodları, siyahı metodları əməliyyatı icra eləyir. Yəni siyahı üzərində əməl icra eləyir, amma geriyə qiymət qaytarmır. Bunu yadınıza saxlayaq. Çünki lazım olacaq bizə. Yəni A bərabərdir A nöqtə append yazmaq səhvdir, xətadır. İndi davamında birinci dedik append metodu. İkinci insert metodu. Bütün metodlar üçün bayaq dediyim xassə doğrudur. Insert metodu necə işləyir? A nöqtə insert 2 virgül 22. Bakın indi. İkinci yerə bakın nömrələsək. Sıfırıncı, birinci, ikinci. İkinci yerdə bu durmalıydı normalda. Ama burada 0, 1, 2, ikinci yerdə nə durdu? 22 durdu. Yəni ikinci yerdəki elementin yerinə 22-ni yazır. 2-ni isə bir addım sağa sürüşdürür. Digərləri ilə bərabər. Yəni hər biri mövqeyini bir vahid sağa sürüşdürməli olur. Aydındır? İkinci yerə 22 elementini əlavə etdi. Müəllimə, hansı fərqi deyirsiniz? Aytəkin müəllimə, nəsə deyirdiniz? Başa düşmədim mən. Hə, metodla funksiyanın metod konkret obyekt üzərində yəni eyni bir tipten olan obyekt üzerinde ameliyat aparan funksiyadır. Buna deyirik, yani metodun yazında ilə tərif kimi yazın metodun qabağına. Funksiya ümumi anlayışlı olsunuzdur. Metod konkret bir tipten olan element üzerinde yerine getirilen ameliyata deyilir. Və salam, bu cür tərif kimi yazsınız, bəs eləyəcək. İndi növbəti metodumuz remove metodudur. Bakın burada bizim metodlarımız aslında çoxu var. Bir-bir hamısına bakabiliriz. Biz yani remove metoduna bakaq birinci. Remove metodu elementi silmeye yarayır. Məsələn deyək ki 22 yazıram bura. A'nı yazsa 22 elementini silir. Burada bir dənə maraqlı nüans var. O da nədir? Baxın, fikir verin, burada neçə dənə 6 var? 2 dənə 6 var. Biri buradadır, biri buradadır. Düzdür?
İni mən eğer remove 6 yazsam karşısına birinci çıxacaq 6'ını silir. İkincini yok. Yani karşısına çıxan ilk 6 elementini siləcək. Sonra növbəti metod. Deməli, növbəti metod. Gəlin baxın elə buradan. Pop metodu. Maraqlı metodlardan biridir. Pop metodu indeksə görə silgi aparır. Məsəl üçün 1 yazsaq bura. Birinci elementi silir və onu çıxışa verir. Yəni silir və sildiyi elementi göstərir ki, bax bunu sildim. Aydındır? Fikir verin, bak 8 elementini sildi, təzən A'nı yazsaq 8 yoxdur artık orada. 8 elementini sildi, birinci elementi sildi və sildiyi elementi çıxışa verdi, göstərdi bizim. Elə bir siyahının içindən götürür, göstərir ki, bak bunu sildim. Aydındır. Növbəti metod. Döşeme memori siyahıya göre silir ama bu birisi indekse göre silir. Siyahı, remove elementin özünü silir. Özüne, yani ne yazmışıksa həmin elementi silir. Pop ise Ama bu bir şey indekse göre silir. Sıra indekse nömrəsinə göre göre. silir. Aydındır. Yani. Sonra növbəti metod. Count metodu. Count metodu verilen elementten orada neçə dənədirsə onu sayır. Məsəl üçün count 6 yazsa 6'ların sayını bizim için çıxışa verir. Aydındır. Neçədən 6 var orada onu göstərir. Aydın mı? Verilen elementten neçə dənə olduğunu tapmağa kömək eləyir bizə. Sonra növbəti metod. Append'ı demişik. Bu da extend. Extend xarici eləməkdir. Məsəl üçün deyək ki 2 Her hansı bir elementi xarici edir. Bir saniye onu düz yazmadım. Sonra extend hiç ay siyahıyla işleyecek mi onu bilmiyorum. Benim siyahıyla işler. Ben yok olmuşum. Siyahının içinden müəyyən intervalı çıxarda bilərik ondan. Düzdür mü? X eləyirik Evet. de çıxardırıq. Ama ədəd yox, interval çıxarda bilər. Məsələn deyək ki, 2'den burada 2'den 5'e kadar götür diye elementler görürsün mü? Hemen o 2'den 5'e kadar götürdüğümüz elementleri bak 2 buydu da. 2, 3, 4, 5'i götürmedi. Bak bu elementler 2, 5, 6 elementleri var ha. Onu buraya alave eyledi bakın. Sonuna. Yani hansısa bir siyahıyla eksen bir növ birleştirme işine bakır da siyahların. Tutak ki gelin böyle yazalım. Tutak ki A nokta tam yaxşı başa düşülsün diye belə yazarıq. Siyahı yazar bir dənə. 3 1 7 tak. A'nı yazın. Deməli 3 1 7-ni axırdan əlavə elədi siyahımızı. Başa düşüldü mü? Mən sadəcə ədəd Döşemelim. yazdım. Bəli. Bir şey diyebilirim. Bak, ben bu vaziyeti yoklamışım. Bunu bir tane extent ile elerseniz, ama extent diyelim, özür istedim. Insert ile eleyen de Hı. tekrar
tamam başka bir şey olur. Siyahın elementini bütün şekilde götürür sonra əlavə eləyir. Biz bayağı əlavə elə diye. Apple'dan eləyə bilərsin Apple, bak. bəli, Ha, o başka apple. şey. Geleceğim indi onun dostuna. Onu niye Eynən, eləyəyim? bu siyahını elib ki bütün bu siyahın elementlerini parçalayır arxaya atır. Mən onu yoxlamışam. Ama bu apple ilə eləyəni siyahını bütün atır siyahın arxasına. Necə Burasına geleceğim siyahın içində indi. siyahı çıxır. İç içe siyahları izah edeceğim. Geleceğim orasına. O niye öyle olur diyeceğim. Sebebini diyeceğim. İzah edeceğim. Bizi bir dakikaya atacak. Tezden linki atıram koşuluruz. Yaxşı mı? Devam edeyim kaldığımız yerden. Biz extend metoduna baktık. Növbəti metod. Deməli biz remove dedik. Index metodu. İndeks verilen elementin indeksini tapır. Mesela şu 6 elementini yazsak karşısına çıkan ilk 6 elementinin indeksini tapacak bize. Aydın değil yani orada 20 değil 6 olabilir. Ama yani ilk nece ki mesela şu satırlarda karşımıza çıkan ilk elementi nömrəsini çıxışa verirsə, burada da indeks eyni işi, eyni əməliyyatı görür. Aydındır? Sonra növbəti bir funksiyamız gəlir sort funksiyası, bir də reverse funksiyası. Reverse funksiyasına baxaq birinci növbədə. Reverse funksiyası arqumentsizdir. Yəni müəyyən bir arqument qəbul eləmir. Boş istifadə olunur funksiyadan. Verilən siyahını ters yazmaq üçün istifadə olunur. Baxın. İndi A siyahısını yazıram. Diqqətlə baxın. Yəni güzgəksini yazdı sanki. Tamamilə tərsdən. Axırdan əvvələ doğru düzdü siyahını. Bir də sort funksiyası var. Sort funksiyası isə argument qəbul eləyə bilir. Amma xüsusi halda qəbul eləyə bilir. İndi əgər biz argumentsiz yazsaq, yəni içində heç nə yazmadan sort yazsaq, siyahını kiçikdən böyüyə doğru düzəcək, sıralayacaq. Bir də biz sort funksiyasını reverse ile birlikdə, yəni argumentli şəkildə də verə bilərik. Bu necə istifadə olunur? Deməli, yazırıq reverse bərabərdir true tutaq ki. Eğer biz reverse true yazsaq, siyahı büyükten kişiye doğru düzülecek. Aydındır. Reverse beraber de true yazsak sortun içinde. Hem çeşitleyecek. Normalde sort neydi? Kişiden büyüğe doğru çeşitleyirdi. Biz onun içinde reverse true'da veren kimi otomatik neydi? Büyükten kişiye doğru sıralamaya başlayır. Eğer ben aynı fonksiyonu reverse false kimi verseydim. O zaman kişiden büyüğe doğru düzecekti. Yani reverse eləmirsən. Aydın da. Reverse true oldu ki, yəni tərsinə çevir. Amma reverse bərabərdir false yazsaydı, o zaman olacaqdı ki, tərsinə çevirmə. Yəni doğru şəkildə yaz. Aydın da. Yəni böyükdən kiçiyə doğru yaz. Azalan sırayla yaz. Aydın da mı bu da? Sonra orada iki tane metod qaldı. Burada göstərilən metodlardan. Əslində, o var sizə inanmıram ki, test olaraq düşsün. Bunlardan biri copy'di. Siyahının kopyasını yaradır. Sürətini çıxardır. Diğer biri metod isə clear metodudur. Bu metod isə element siyahının içini təmizləyir. Yəni bildiğimiz A siyahısını boş siyahıya çevirir. Sıfırlayır yani elementler. Temizleyici. Bu da onun için istifade olunur. Siyahının bütün metotları aydın oldu mu? Akşamınız hayır. Her vaxtınız xeyir. Geç koşuldum ben. Bir neçə metoda baxdıq. Eğer birinci hissəsinə qoşulmuşdursa, ikinci hissədən biraz kaçırdınız. Azacıq. Ev yok, video ile tez diyorum. Ha, problem yoktu.
keştik, reverse'i keştik, sort'u keştik, copy bir de clear. Yani metodlardan bitirdik. Siyahının elementleri için bir de map metodundan, map funksiyonundan istifade olunur. O nedir? Tutak ki yazıram. String A. Bakın, tutak ki A beraberdir map. String A listeyi yazmamışım. Bir saniye. Bakın map metodu ya da böyle yazar da bir başka list A. He, A'mız boş siyaha daxil. Ben de derim niye bu böyle iş görür. Demek ki A beraberdir. Yazdık. Böyle bir siyahımız var. İndi mən istəyirəm ki, bunun elementlərinin hamısını sətrə çevirim. Hamısını sətrə çevirməkdən ötürü nə edəcəm? Bayağı yazıram. List map string vergül A. Hansı siyahı üzerinde əməliyyat aparırıqsa, hansı siyahı üzerinde əməliyyat aparırıqsa, həmin siyahının adını ikinci, çevireceğimiz tipi ise birinci yerde yazılır. Map funksiyası siyahının elementlerini bir bir götürür, aktarılan tipe çevirir ve daha sonra onu siyahı şeklinde bize geri kaytarır list funksiyası. Aydındır? Yine mesela bak sade bir şey vereyim. Diyelim ki dahil edilen ədədin rəqəmləri cəmini tapan proqram qurur. Bunlardan birincisi keçən səfər qurmuşduq biz. Əgər səhv xatırlamıramsa, rəqəmləri cəmini tapmaq üçün biz bir proqram qurmuşduq. While dövründən istifadə eləməklə. İndi mən istəyirəm ki, bunu while'sız eləyim. Tutaq ki, bir dənə M sətri daxil eləyirəm. Baxın, bir dənə, gəlin bu yüzden yazaq da. Tutaq ki, bir dənə A ədədi daxil eləmək lazımdır. Int, input. Bir de tam ədəd kimi deyir. Ona göre int, input yazıram. Normalde input da yaza bilərsiniz. Problem yoxdur. Daha sonra A beraberdir. String A yazacağım. Onu sətrə çevirirəm. Aslında biz input bilirdik ki, hansı kimi qəbul, ne kimi qəbul edir onu. Sətir kimi qəbul edə bilir. Doğrudur. Ama tam ədəd dediyinə göre mən de ədəd kimi yazdım onu. Sonra yazıram ne? A beraberdir. List A. Və mən sətrin elementlerini götürdüm, siyahıya çevirdim. Daha sonra ne edirəm? A beraberdir. List map int A. Burada da yazacağım sadece olarak sum A. Daha da kısa yazmak olar. İndi yazacağım onu da sizin için. Biraz da kısaltacağım onu. Bak indi biz ədəd daxil eləməliyik ilk önce. Tutaq ki 1, 2, 3. 3 rəqəmli ədəddir. Rəqəmlər cəmi 6 eləməlidir. Həqiqətən də gördük ki, rəqəmlər cəmini 6 olaraq bizə geri qaytara bilir. Aydındır? Başa düşüldü mü bu? Bunu birbaşa da yazmaq olardı. Bax, məsələn, bu qədər şeyi yazmadan A beraberdir. Map int input yazardım. Buradan da sama. Bak 1, 2, 3. Bu ikinci yazdığım kod daha kısadır. Ve eyni işi görür. Input ile ədəd yazdıq.
Daha sonra onu rəqəmlərinə parçalayır. İnteger tipində rəqəmlər kimi siyahı düzəldir ondan və onun sum funksiyası da onun nəyini tapır? Cəmini tapır. Biz keçən səfər yazdığımız o rəqəmləri cəmini tapın dediyimiz funksiyanı bir sürü ki yazmışdıq. Onu daha kısa formada burada yazdıq. Yəni iki sətirlə ədədin rəqəmləri cəmini tapmağa kömək elədik. Bu məsəl üçün istənilən çox rəqəmli ədəd yazsa da eyni cavabı verəcək. Məsəl üçün var 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bak ki belə bir ədəd yazmışam. Rəqəmlər cəmi 45 edir. Anlaşıldı mı? Aydındı mı? Bəli. İndi gəlirik iç-içə siyahılar məsələsinə. Deməli, biz siyahılarla işləyərkən çox ölçülü massivlər ya da çox ölçülü siyahılar anlayışı ilə də qarşılaşacağıq. Massiv dedikdə biz elə siyahı şəklində yazacağıq onu və siyahın elementlərindən istifadə edəcəyik. Baxın, hər birimiz universitetdə oxuyanda matris anlayışını keçmişdik. Cədvəl idi matris və matrisin elementləri bu şəkildə idi. A1-1, A1-2, tutaq ki, 3-ün 3-ə bir matrisə baxıram. A1-3, A2-1, A2-2, A2-3. Sonra A3-1, A3-2, A3-3. Burada bunlar 1, 2 ve 3 olmakla ikinci indeksler sütunları, birinci indeksler ise sətirləri ifade edildi bize. İndi biz eyni şeyi Python'da da qura bilərik. Ve bunu Python'da qurarken sıfırdan başlayırıq nömrələməyə. Sıfırıncı element, birinci element, ikinci element. Eyni qayda ilə burada da sıfırıncı element, birinci element, ikinci element. Ve buraya yazıram A 0 0. Buraya yazıram A 0 1. Buraya yazıram A 0 2. İni buraya yazıram A 1 0. A 1 1, A 1 2. A 2 0 2, A 2 1, A 2 2. İndi biz bunu Python'da ifade eləmək üçün sadəcə yazacağıq belə bir siyahı. A 0 0, A 0 1, A 0 2. Sonra yazıram bura. A 1 0, A 1 1, A 1 2. Ve sonuncu A 2 0 A 2 1 A 2 2 siyaha bağlandı. İndi siyahının elementleri necə nömrələnir? Baxın, buna deyirik iç-içə siyahı. İç-içə siyahının elementlərini ilk öncə ümumi elementləri nömrələyirik. Bax, sıfırıncı element, birinci element, bu da olur ikinci element. Aydındır? Sıfır, bir, iki. İndekslerin birinci rəqəmlərindəki kimi fikir verin. İndi A siyahısının neçə elementi var desə, üç tane elementi var. Bu siyahı bütünlükte A siyahısının elementi, sıfırıncı elementidir. Bu siyahı bütünlükte A siyahısının birinci elementidir. Bu siyahı ise A siyahısının ikinci elementidir sadece. Ama bunlar da öz özlüyündə siyahı olduğuna göre bunları da nömrəliyə bilərik. 0, 1, 2, 0, 1, 2, 0, 1, 2. Aydındır. İndi diqqətlə baxın. Bak, sıfırın sıfırı, sıfırın biri, sıfırın ikisi, birin sıfırı, birin biri, birin ikisi. Sonra ikinin sıfırı, ikinin biri, ikinin ikisi. Bu oldu bizde siyahının elementlerinin nömrələnməsi qaydası.
Və hər hansı bir siyahı verək, fərq eləmir. Tutaq ki, A siyahısı verirəm. Bərabərdir. 1, 5, 7. Bağladım siyahını. Virgül. 2, 8, 2, 8, 9. Açıram. 5, 3, 4. İni mən bu siyahının hansısa bir elementini əgər çağırmaq istəsəm, mən əgər yazsam ki, A sıfırı tap, o mənə siyahı kimi qaytaracaq. Amma mən istəyirəm ki, tutaq 7-ni tapın buradan. Bax bu 7-ni. O zaman nə yazacağım? A sıfırın, sıfırın nə idi o? 1, 0, 1, 2'si. Yazacağım 2'si. Sıfırın ikinci elementi. Aydındır. A 0-2 koordinatına malik nöqtə. Sonra yazsam tutaq ki A 2 0. 2'nin sıfırı nədir bizdə? 2 Yox, 2'nin sıfırı. 5 5. Başa düşüldü mü? hemen Şimdi qayıdıram. Bunun daha geniş formalarını foru keçəndən sonra ətraflı baxacağıq yenə. Çünki məsəl üçün deyək ki, orada matris verir, deyir, baş diaqonal elementlərini tap, tərs diaqonal elementlərini tap, nə bilim, cəmin tap və s. və s. İndi onlara for dövründə gələn dərs keçim, ətraflı şəkildə gələcəm. Bir dənə müəllimə bayaq sual verdi extend metodu ilə bağlı. Bax bu metodla bağlı. Bu idi mi müəllimə metod? Müəllimə yoxdur. Bəli. Hə, könül müəllimə idi da. Bəli. Hə, könül müəllimə belə bir sual verdi. Dedi ki, extend metodu əgər siyahı şəklində yazsa, elədiniz də, hə? Bəli. Yəni elementləri parçalayır, hər birini bir kütöv atmır ora. Amma apıt kütöv atır. Hə, məsəl üçün belə yazsaq. A nöqtə, Bəli, append bunu deyir. eləsək. Aha, onu da Baxın. kütüv atır. Kütüv Baxın. siyahı kimi. Biz append'in içinə nə yazırıqsa, append'in içinə nə yazırıqsa, Bəli, onu bütünlükdə element kimi qəbul eləyir. Başa düşüldü? Extend əlinə düşən nədirsə onu parçalayır elementlərinə. Belə bir imkanı var. Append'in isə belə bir imkanı yoxdur. Aydındır. Append'in içinə ne yazacağıysa, bakın, 2, 5, tak ki 7 yazmışam. Bir tane siyah düzeltmişim. Append'in içine ne yazırıqsa, onu olduğu kimi A siyahısının içine dahil edilir. Bakın. Append'in mahiyetinde duran şey oldu ki, Append'in içine yazılan istenilen bir obyekt, ne olursa olsun, onu götürür ve olduğu kimi salır siyahının içine. Hiçbir değişikliği yaparmak ihtiyarı yoktur. Aydın mı? Ama extend, append'den farklı olarak siyahı, her hansı bir siyahını götürür ve onun elementlerinin dene yani element şeklinde siyahıya daxil edilir. Yani o yüzden extend ile append ayrı ayrılıkta var. Yoksa ikisinde ne ihtiyaç var ki? Başa düştük. Burada məncə ki elə bir şey qalmadı. Əgər səhv bilmirəmsə. Bir dənə detal qaldı, onu da deyək və bugünlük hələ ki Python'dan qutara bilərik. O detalda nədir bizdə müəllimlər? Deməli, istənilən bir siyahı əgər elementləri sətirlərdən ibarətdirsə, elementləri sətirlərdən ibarətdirsə. Onu sətrə çevirə bilərik. Məsələn, deyək ki, bir dənə K sətri vermişəm. Elementləri, siyahısı vermişəm daha doğrusu. Elementləri belədir. Baxın.
Və mən istəyirəm ki, bunu sətri siyahını sətrə çevirim geriyə. Biz sətri siyahıya çevirmək üçün splitdən istifadə elədik. Tərsini eləmək üçün join funksiyasından ya da join metodundan istifadə edirlər. Aydındır? Join metodunun mahiyyətində nə durur? Bax, ümumi sintaksisi bu şəkildədir. Qoşa dırnaq, nöqtə, join və sətrə çevriləcək siyahı. Fikir verin. Alma, AA, 1, 2, 3. Ardıcıl düzdür. Aydındır. Biz eğer burada join'in içinde sətirləri siyahıya çevirir de əməlim. bəli. Sətirləri. Sətirləri yox. Siyahını sətrə çevirir. Aydındır? Məsələn, deyək ki, var, yazıram join. Burada əgər mən iki dırnağın arasında nəsə əlavə bir simvol yazacaq olsam, siyahının elementlərini ona görə birləşdirir. Məsələn, deyək ki, bax, pluslar qoyur arasına və bir dənə sətir düzəldir olmaq. Tam başa düşüldü? Sep kimi değil mi? Necə? Sep funksiyası kimi. Sep printin daxilində işimizə yarayır. Amma join-dən hər yerdə istifadə edə bilərik. Hətta mənimsədə də bilərik nəyəsə. Məsəl üçün bir dənə L dəyişəni yazıram. Yazıram bunu. Aralarına da qoyuram. Pluslar. Enter-i vurdum. Bax, indi elə baxın. Elə artıq bu sətri mənimsətmişəm. Bu sətir üzərində əməliyyat apara bilərəm istədiyim kimi. Tam başa düşdük. Aydın. Məsələn, deyirəm ki, daxil edilən ədədin rəqəmlərini artma sırası ilə düzən proqram qurum. Neyləyəcəm? Bir dənə ədəd daxil edirəm. Hər hansı bir ədəd daxil edirəm. A bərabərdir. Input ya da int input ya da ta. Input. A bərabərdir string A sətrə çevirdi onu. Sonra elədik ki, list A bərabərdir list A siyahıya çevirdik. A nöqtə sort eşitdən böyüyə düzdü mü sort funksiyası? Düzdü. Sonra nə edirəm? A bərabərdir join A bərabərdir int A. Print A. İndi bax, istənilən bir ədəd daxil eləyək. Çox rəqəmli ədəd. Vay, indi istənilən bir ədəd daxil eləyək. Başa düşdükmü? Müəllimlər, aydın olmayan bir şey var bura qədər. Başa düşmədiyimiz, Ben orada qaranlık kalan. özür istedim sesime göre. Buyurun, buyurun. Orada ben Zoyne biri mənimsədəfsiz. O biri neye göre yazdınız? Bak onu biraz karanlık oldu. Bir değil, el doğru. Evet. Ele mənimsətdim onu. Aydın. Döşəməli. Bir de join'un elementlerin hamısı string tip olmağı önemlidir. Düzdür. Mütləq. Çünkü o ədəd ne işlemir? Ədəd tipi olsa xəta verəcək.
Aydın məsələ də, çünki ədədləri sətrə kimi eləyə bilmirik axı. Düşünmem. Olar bir tane sual vereyim. Bu dersimize ait değil. Buyurun. UPS nerede? UPS yazılır. UPS. UPS kesilmez enerji Evet. kaynağı deyirlər ona. Ve kompüterlerin yanında olur, balası kimi. İndi olmuyor, personal kompüterlerde olurdu. İşte Fasiləsiz işıq sönende kompüterli. müəyyən müddət onu yanlı saxlamaq üçün. Generator diye. Fasiləsiz. Generator bilirim ben onu. Yok yani Gener yok, testler generator başka şeydir testler de. O generator değil. böyle Müəyyən qədər zərfi fasiləsiz saxlayır. sönür bir yarım saat için mi işleyebilirsen de kompüterde Yarım öyle saat, bir şey. 20 dakika belə işleyebilir. Yani öyle bir şey kalır kalan işi halledebilirsen de tahmini. Resident program nedir? Resident program. Əməli yaddaşda daimi yerleşen proqramlara deyirlər rezident proqram. Məsələn, bak, antiviruslar rezident proqramdır. Ya da məsəl üçün Teams varayım. Teams Evet. olsun, nə bilim, şey olsun. Kompüteri açırsınız, açan kimi özü başlayır işlemeye de, yani söndürebilmirsiniz, bağlayabilmirsiniz onu. Bak, Teams ile de adamın Yoksa zerresini olsun. tökülür, ya da iki şey, Skype. Ya bağladıkça açılır, bağladıkça açılır. Bağlayırsan açılır, bağlayırsan açılır. Eve ne işleyeceği? Biz bundan Python'dan. Yollayacağım test size. Ben bir de Ben... C++ program var. Onu biz çizeceğiz yoksa Yok yok. C++ diyorsunuz. yok. Yok. Yok yok. Benim bugün bitti bu dersimiz. Bəli bəli. Olar bir tane geriden sual verem say Buyurun. sistemlerinden. Buyurun, niye olmuyor ki? Mən gerideydim da mənim testlerde. Yani üçüncü videonu izleyip onun testini işleyirdim say sistemini. Hı. 116. sualda kaldım. Çünkü bölme əmrləri məni çok çaşdırır. Eləyə bilmirəm onu. Yani 100 baxırsınız yoxsa buradan deyim hansı yazasız. tapaq da oğlum. Ya da bilirsinizsə belə şifahi deyin bakalım. Ben karşımda da hal-hazırda onu işleyirdim. Sizden haber. A beraber diyetti. Aha. B beraber 18. Aha. C beraber A bölü B. Adi bölmedi. Düz katına olan da ben ona göre çalışıram onları. Bir tane bölme, bir tane hattı da. Ha, bir kat. Düz bir kat B. Ha, belə düz hattı. Bu bölme Hemen değil bu mi? onlar. Mantık ifade. Bu or məntiqi funksiyadır. Or, axı mən onu vermədim. Yok yok, O bölme bir değil. neçə misalda məni çaşdırdı. Ümumiyyətcə bu misalı eləyərdik da mənim kömək Ay, eləyərdik ona. yetini çeviririk ikili say sistemine. 1, 1, 1. Ardı 18 de, var idi 18 de mənim. çeviririk ikiliye. 1, 0. Deməli 16, 8 yoktu. 4 yoktu. 2 var. 1, 1 yoktu. Çevirdik mi? Müəllim, Bəli. o misalın arxasında yazıq da, zəhmət olmasa. Yazalım. Üstə gələk. Aha. A tam bölme, A tam bölme B. Aha. Üstə gələk, A qalıqlı bölme B. Aha. Çıxaq A. Məntiqi vurmada səhv eləmirəmsə bu. And belə. Hə, B. B. Aha. Bu misal. Burada A'nın B'ye bölünmesinden birinci riyazi əməlləri icra edirik, sonra məntiqi əməllər. A'nın B'ye bölünmesinden alınan tam ədəd eləyir 0. Mənim onu niyə sıfır edir? Bax, onları eləyə bilmirəm 7'nin mən. içində 18 neçə dəfə var? Sıfırdan götürük də onu. Bəli, 0 tam, ona Axı göre 0 sıfırdan nə tam. gibi?
Başka yerde çünkü elenmiştim, sıfır tam elememiştim. Yani bilmiyorum, Yok hastaymış yok olaydı olabilme. bir demiştiniz. Qalıqlı bölmədə də eğer verilən ədəd digərinə bölünmürsə, qalıq elə özüdür deməkdir. Yedi. Burada Ha, hemen birinci. 10 demiştiniz. 96. misaldaydı eynen. Aha, bəli. Qalıqlı bölmede özünü almıştınız. 7. Burada olur 18. Sonra üstünə 0 gəldi, üstünə 7 gəldi, 7 çıxdıq. Bunlar gedir. Sonra gəlir and 18. 18 ile 18'in endi ile 18 verecek olsa bize. Orada bir değişikliği olmayacak. Yani ben sonuçta hesaplamalı olacağım. 7 or 18'i. Aydındı. Bunu da hesaplamak. Şimdi o niye gitti çıktı? Aslında. Akırınca da A and B 7 A B'den yazmış. 7 çıkmadı ya. A'nın özü 7'di. Birinci riyazi əməlləri bitirmədən. Müəllimlər çıxır diye ekrana yazılar gəlir. Onu görə bilmirəm mən. Aydın olmadığına görə. Ekranda görünür yox. Hə, deməli A orada 7'ni çıxdıq, sonra 18 əlavə Bəli. elədik. Bak 18 üstə gələk 0 üstə gələk 7 çıxılsın 7. Bu eləyir bizdə 18. Bir də endin yazdıq 18 daha o hiç. Yəni bunları ən sonda icra eləyəcəyik də məntiq əməlləri. Məntiq əməllərində de eğer birinci riyazi əməllər varsa birinci riyazi əməlləri icra eləyirik. Riyazi əməllər bitəndən sonra məntiq əməlləri birinci məntiqi vurmanın sonra məntiqi toplamanı icra eləyirik. Yok, ben Evet, bir düz düz başa fikir. düştüm. Birinci tam bölmen elədi, sonra qalıqlı bölmen elədi, sonra Aha. toplama çıxmanı, en Aha. sonda o AB or, bir de AB endi Bəli. elədi. Ha, aydındı mı? Aydındı. Elə bir bunu belə düşünün de. Bu mötərizənin içindeymiş kimi düşünün. Bak, birinci bu Ha ilə ha. olunur, sonra məntiq əməlləri olunur. 7 ilə də 18'in en oruna bakacağız da. Bu 1, 1, 1'di bizde. Bu da 1, 0, 0, 1, 0'dı. Bunu da evveline 2'den 0 hatırla. Toplamadı. 1 ile 0'ı topladım. 1, 1 ile 1'i topladım. 1, 1 ile 0'ı topladım. 1, 0, bu da 1. İkilikten de 10'luğa çevirsek. 16 üstüne 7 geldi. 23. Aydın Başa düşüldü. da mənim. Aydın, çok sağ olun. Belə. Əlavə bir sual olan yoxdur ki. Qaranlıq qalan, aydın olmayan nəsə. Testlerimiz yani şey, evvelki testlerden kalıp gelen ders onda testiyle şeyleri de sual cevabımızı eləyərik Bəli, müraciət bəli. edəcəyik. Siz gələn dəfə Yani testlərə baxarıq. evvelden kalan testlerimizde de vardı bazı bilmediğimiz suallar. Bəli. Olar ne oldu benim? Olur. Bir ders kalsaydık ben de tam çatdırardım ben. Gələn dərs testlərinə baxaraq təzə mövzu keçmərik. Daha yaxşı olar. Ola bilər, problem yoxdur. Oldu o zaman, gecəniz xeyirə qalsın. Sağ olun. Sağ olun ben. Geceniz hayırlı. Xeyirə qalsın.